Ne yapacağınızın yine de toy mübarek olsun. Ha, demeli Nazım Baba hazırlaşana kimi. Demeli bir günleri o sovetler vaxtında o Leonid İliç Brejnev o vaxtlar sovetin prezidentiydi de. Bu gelir Azerbaycan'a Heydar Aliyev Sarayı'nda büyük bir konsert verilir. Ulu önderimiz de orada bir adı bakırlar konserte. Şimdi ümumiyyatla Qıraqdan gelen prezidentler olan da sıra bizim Azerbaycan'ın medeniyetini təqdim edirlər. Biz böyle medeniyetli insanları, xəlvət ki Azerbaycan xalqı, harada olsa medeniyetli xalqdır. Ve orada muğam gelir, muğam oxunur, başlayır muğam oxumağa. Bunlar da oturup bakır. Müğənni xananda başlayır qavalla, lənət adım. Əlində oxumağa. Ey dad, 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 ey dad. Aa, neyse. İndi Brejnev der, tamam işanlıyım. A çok on payot. Ben on tako, fakat razgon bir yot. Pıçkayın pıradalcay diyor. Tezden gene müğənni başlayır oxumağa, indi hemen Mehmet'e gene de oxuyur. Ah canım aman aman ya ya aman aman. Şimdi yine de avarış Aliyem. Teper o açon payot. Der on teper na pavarotu pavarottan diyor. Ha, sonra yine bu kanı dal şokuyor. Şimdi başlıyor akma. Alınam! Alınam! Der tavarış Aliyem. Aliyemiş. Teper o açon payot. Yerim pakuge umeray. Kanisli mi yok diyor. Takoy razgon, takoy pavarot. Allah düşmanımızı ölüm versin. Biz sağ olalım, biz selamet olalım. Var olun, var olun, var olun. Ha, şimdi kesin alak. Bak dedik, ulu babalar neneler idi. İni de orta yaşlı neneler babalar sağlığına. Allah her birini var eylesin. Bugün meclisin başlangıcında sizlere ailenin aksakalı Nazım kardeşimiz, Nazım Ata sizlere hoş geldiniz dedi. İsterdi ki indilerin sağlığını giydiler. Nazım babası gözünüz aydın. İngilaf babası gözünüz aydın. Bizim tatlı tuzlu laziz fıraylarımızın yeterdiğim bordaj yatını çeken Tofik babası var olsun. Hazretkan babası var olsun. Almanya'da olan babalar var. Onları da salamlayırız buradan. Efir vasitəsindən salamlarımızı göndəririk. Ay Bahadır. Var ol kardeşim. Gözün aydın olsun. Aha, Almanya'dan Minaya nənəsi zəng gelir. Təbrik edir. Biz de qoşulub. Allah var eləsin. Bütün qürbətli olanlarımızı Allah saxlasın. İnşallah yol iz açılar. Gələrlər, gedərlər. Hazret babasına Allah canı sağlı versin. Ve derim ki, dünyasını değişen Akif babasına Allah rahmet eylesin. Recep babası, Salih babası, Türkiye'den derim. Burada Tofik, Valih buradadır. Sizleri salamlıyorum, var olasınız. Nenelerden Gülhan nenesi, gözünüz aydın olsun. Gülbanı nenesi, gözünüz aydın olsun. Gülnar nenesi, Selimnaz nenesi, Zenure. Binaya nenesi yine dedi ki Almat'tan zengine tebrik edin Allah var eylesin. İsterdi ki bu nenelerin, babaların buraya gelmelerini teşkil edelim. Hayır dua versinler. Ondan sonra inşallah güzel rakslar sizler için olur. Ay Bahadır. Bütün bu indiğine kim olan proseslerde Bahram gözün doldu, sevinç gözü açtı. Allah var eylesin. Ay Nazim. Ay Kuda yakın gel. İngilap babası. Tofik babası, Azat Khan, Bahadır babası geldi, Azat babası, sizden her birini Allah korusun. Ve nenelerden, Gülhan nenesi, Gülban nenesi, Gülnar, Selimnaz, Zenure ve Binaya nenesi de yeni dedim ki, tebrik edildi, kalacak olanızı. Nazım yakın gelin, hangi laf babası yakın gelin.
Bütün neneler, babalar yaxın gəlin. Sizlərin xeyir duasına da ehtiyacımız var, özünüzə de ehtiyacımız var. Bu gözəl gündə nə demək lazımdır? Əsas məsuliyyət, əsas belə nə tərdim, çətinlik demərəm ona mən, mənə tərəfdən çətinlik olmur. Bu məsuliyyətin hamısı sizlərin boynuna düşür, üzərinə düşür. Buyurun, təbrik edək. Siz bilirsiniz, mən nə qədər sevinirəm. Bir gün nəvəmin kiçik toyunda çox xoşça doluram, sevinirəm. Amma mən onu istəyirəm ki, mən bir də onu böyük oldum. Allah qədər qismət edir. Onun qəbəsini alıb, onun gözlərini yiyin. Evet, şu iki torunu da görelim. Balaca torunu görmek kısmet eylesin Allah Teala. Böyük torunu görmek de kısmet eylesin. Yaxşı olanlardan olsun, akıllı olsun, başarıqlı olsun, qoçaq olsun, savadlı olsun. Her şey onun gözelliği için olsun. Sağ ol hala kızım, maşallah. Nevemin büyükü günü mübarek olsun. Gün o gün olsun, böyük torunu görelim. Allah'ın mutlaka kısmet eylesin. Gələn qohum qardaş, qonu qonşu, əmlər, xalalar, mamalar, hamınız həmişə xeyir işlərdə görüşək. Hamınızın balalarınıza belə günlər qismət olsun. Gün o gün olsun, böyük toyunda gələk. Allah boya başa çatmasın, atalı, analı böyüsün. Allah böyük toyunu görmək qismət olsun. Var olun, xeyir dualarınızı. Ulu Tanrı işsin. İki kişi olsun. Böyük töreni görelim. Güzel günü görelim. Valla ben diyeyim ki Mağdur orada bizle bir kısmet təmin edəndə o neler dediyse de biz onu yaşadık orada. Bayaq da burada biraz kövrəldim valla o sevinç göz yaşlardı. Həmişə nəvənizi xoşbəxt görəsiniz, sağlam görəsiniz. Bəyək dediniz ki, nə var, maşallah qaşı gözü oynayır. 15-16 yaşında da Allah ömür versin. Hamımıza böyük oyuna hazırlaşaq. Ay Valeh babası. Hey. Allah xoşbəxt görəsin, günah gün olsun, böyüsün, böyük oyuna yığılar. Sağ olsun. Səndən də mahnı oxuyun. Səsə bax, ben qardım. Ha, getir, dostum ya. Dün hamı rəqsi dəvət edirik. Allah'ım, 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 Allah'ım,
Ne güzel, mehriban, şirin raks ettiniz. İyi dualarınızla yine amin olsun. Allah korusun her birinizi. Ve isterdik ki bu güzel mecliste bir güzel sağlığı ışıklandırak. Aslan Bey'imizin kardeş bacılarının sağlığıdır. Allah her birini var eylesin. Kardeşlerden Ramil Gagaş'ını tebrik ederim. İmam Ali Gagaş'ını. Ümit. Ayaz,
İsmail, Renat, Nicat, Sehavet, Elvar kardeşleri salamlayıram. Ve bacılardan Arzu bacısını, Aysel, Aliya, Ramile, Aytac, Aysun, Sevinç bacıları tebrik edirəm. Ay maşallah, ne güzel, ne güzel bacılar kardeşler yığılır. Sen adın ne dedi? Ay İsmail, ay sen Allah sağ ol. Hamınız Allah saklasın. Aslan kakaşına ne arzu musun dedi? Bile dur. Kakaşına ne arzu edilsin? Böyük oyunu görürüz. Ay sağ ol. E sen? Böyük oyunu Ay ton gördük, böyük oyunu görürüz. Ay sen de bu kurban olsun. Çık oyunu gördük, Allah böyük oyunu görmek istedim. Hem bunlara kurban olun. Aa, bunlar hazır aşıklar. Ya, Allah böyük oyunu görmek istedim. Ay size kurban olun. Gel sizin, gel sizin. Böyük oyunu görürüz. Ay maşallah, maşallah. Bir gün bir toyda uşaklardan bu cüre hemen yaş kadar. Uşaklardan bu cüre söz soruşuram. Dedim ne demek sen kakaşa dedim. Şarma versen mi? Evlat güzel mahnı istediler. Lezginki olacak. Hele bir kardeş mansuf ya. Sen sen başımın tacı kardeş. Sen sen gözümün nuru kardeş. Sen sen ömrümün yazı kardeş. Kardeş gözümün nuru kardeş. Thank you.
oynamak birazcık da ne tabi. Kasetler rengarenkli alınsın. Oradan kardeşler istiyor bir baba mansı. Sonra bir sağlık vereceğim Cavit kardeşim bir ana mansı olacak. Bir neç kese xatına değmek yoktu. Güzel meclisdi, güzel gündü. Ama yaşıyorum ki ara bir şıklar da olsa meclis biraz rahim olun gelin. Şimdi balacılar siz bir güne çekilin. Koy Fertan babanız bahni yoksa. Baba, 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 baba.
Qarşıdan bəli bir gözəl mahnıdan sonra sizlərdəki növbət sağlığımızı qeyd edək. Əmlər, mamalar sağlığıdır. Əmi ailələr, mama ailələri. Allah hər birinizi var eləsin. Sarvar əmsini salamlayıram. Nurlan əmsini təbrik edirəm. Sabir əmsini təbrik edirəm. Və Sərxan və Sərvan əmlər ailəvi hamınızı təbrik edirəm. Ailəniz də buradadır. Çox sağ olun. Var olun ki, dolğun şəkildə iştirak edirsiniz. Mamalardan Şirin maması, gözünüz aydın. Ümviyə maması, təbrik edirəm. Günel, Totem mamalar, təbrik edirəm. Aygün, Şəlalə Almatada adı təbriklərini göndərlər, var olsunlar. Hər bir ürəkdən salamlayırıq. Gün o gün olsun, yenə növbət toylarımızda iştirak eləmək Allah nəsiblərini eləsin, Allah qismətlərini eləsin. Əmlər, əmi ailələri. Mamalar, mama ailələri. Hamınızı salamlayıram, hamınıza uzun ömür, can sağlığı arz edirəm, təbrik edirəm hamınızı. Adını çəkə bildiyimi, çəkə bilmədiyimiz, kim özünü aslan balamıza, əmi ailələri, mama ailələri hesab edirsə də, deməli, hamısı bu məclisdə yanımızda olmadı, xoş gördüyətəm. Çox xayiş edirəm, əmi, mama, ailə üzvləriniz, hamınızı təbrik edirəm, yaxın gəlin. Onsuz da gözü olan bu məclisimizdə sizin də xeyir dualarınıza, rəqslərinizə ihtiyacımız var. Ətəm, sən hamısını çağır gəlsin. Təbrik elə. Təbrik elə. Mən çoxlu sayda əmlər, mamalar adı çəkdim. Yaxın gəlin axı, yaxın gəlin. Bacım, xoş gördük, xoş gördük. İndi siz əmlər ailələri. Əmlər, mamalar, mama ailələri, balacalarınızdan tutup hamınızı gözəl burada rəqsə dəvət edirlər. Buyurun. Thank you.
Çok sağ olun. Emler, mamalar, daylar, hallar sağlığını keçid alınca. Cavit kardeşimizin bir küfleti ana harfta okuyayım. Olur mu Cavit? Sonra inşallah Telavi'den gelen sonra kirveler sağlık olacak. Dediğinizde bir şey yapıyor. Allah bütün analarımızı, atalarımızı korusun. Dünyasını değişenler var, Allah yerini cennet eylesin. Hiç kəs de bilmez ki, bu fani dünyada yaşayırsa da, itirdiğimiz de var, itirdiklerimiz var, hamısının yeri cennet olsun, kalanlara ömür versin. Geceler süphə kimi durup keşiden Geceler süphə kimi durup keşiden A benim qeydime qalanmalı, qalanmalı, yalanmalı Cəhəz qucağımda Cəhəz qucağında gəhdə bəşidə Mənə şirin-şirin layla çalan bana Layla çalan bana, layla çalan bana Qurbanam sana, qurbanam sana, qurbanam sana Çok sağ olun, keçək növbət sağlığımıza. Elə bilirəm ki, heç kəs narazı olmadı. Baba mənsul oxudu, ana mənsul oxundu. İnşallah, inşallah.
Bir iki tane sağlığımızı qeyd edək, sonra yine sizin siparişlerinizi yerine getiririk. Daylar, xalalar sağlığıdır. Aslan balanızın, daylarının, xalalarının sağlığıdır. Cüməli dayısı var olur. Elton, çok sağ olun atam. Var olun, gözleriniz aydın olsun. Cüməli bacı olun, gözünüz aydın olsun, dayısı. Famil dayısı, Cavit dayısı. Mehdi və Gümrah Almat adarlar. Allah hamısını var eləsin. Xalalardan Elvira xalası. Təbrik edirəm. Ailənizlə birlikdə. Mehfarə. Zümrüt. Aysel. Arzu. Firuzə. Fəridə. Emilya. Xalalar hamısı təbrik edirəm. Kimlər buradadır? Allah hər birini var eləsin. Almatı dolanımız var. Nə bilim mən Türkiye'de olanımız var. Harada oluruqsa olaq, can sağlığı. Gözleriniz aydın olsun. Daylar, kalalar, day aileleri, kala aileleri. Hamımız Allah var nesin. Yaddan çıkarım elə biləm ki, heç kəs ola bilməz. Kim özlərini yine de aslan balamıza day, kala hesab edir. Hamınız buradasınız. Burada da olmağınız lazımdır. Yaxın gəlin, kənarda qalın at bu rəqsdə. Buna gün olsun, böyük oyun görək. Böyük oyunu görür. Böyük oyunu görür. Yaxşıdır. Qoşunla təbrikə. Mən Cüməli dayısının da ailəsində hədiyəsi var. Aslan! Yaxın gəl qana. Gəl babanın yanına yaxın gəl. Day hədiyəsi. Gəlin biz də bir almışdıq. Maşallah. Sağ olsun dayısı. Ay sağ olun, sağ olun, var olun. İndir hamımız da bile güzel raks eder. Olur değil mi? Sevdim, sevdim, seni yine sevdim. Sevdim, sevdim, seni yine sevdim.
Süper, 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 süper. Kelimeler hazırlaşır. Sonra da kardeşimiz bir mahalle okumasın. Onu da taşlayacağız. Hey! Irmuni.net'te. Özde mahalle adını açmıştır. Ayak yere değmesin. Yeah.
Sağ ol, sağ ol efendim, sağ ol. Daha da rahat kattım meclisimize. Beli hükmü peygamberden kalma yerler. Kohumluk kanıdı kanı kirvenin. Gelin, gelin arzu eyleyek ey ehli dilleri. Hemşe sağ olsun canı kirvenin. Canları kirvenin var olsunlar. Allah Teala bugün güzel günde kirve konçası getiren əzlərimizin hamısını qadasını məl alım. Orada bizim aksaqqallarımız var. Ben alim kardeşimi de orada görürəm. Yengəmi de burada görürəm. Bana bacılarım var burada. Var olasınız her biriniz. Ve Emrah'ı Zübeydəni böyüdü boya boşa çatan atanasını da salam verirəm. Var olun. Allah köməyiniz olsun. Her birinizin sağlığıdır. Bugünkü bu ailenle kohum olduğunuz, şimdi evvelkiden kohumluk varsa bilmirəm, ama bugün bilirəm ki şəxsən mən büyük kirvəlik kohumu yarandı. Yüz illərlə olsun. Elə bir gözəl addımlayaq, gedək gələk, sunka aparandan yox, ürək aparıq gətirən kirvələrdən olasınız. İndi çox xahiş edirəm, yaxın gəlin, burada tort var kirvələr tərəfdən, sonra hədiyə də olacaq. Onları təqdim edək, ondan sonra inşallah bu gözəl meydan, bu gözəl rəqs meydanı sizlər üçün olacaq, musiqili meydan sizlər üçün olacaq inşallah. Hələ bir tortu kəsək, hədiyəni təqdim edək, ondan sonra aqsaqqalları, abirçəkləri çağıracaq, xeyir dua versinlər. Sonra rəqs edərik. Bir həzin musiqi gəlsin, yenə də olduğu kimi bayaq. Baxıram orada bir tortu yenə kəsiləsidir, sonra hədiyə təqdim olursun. Oldu güzel, oldu güzel. Benim bir hazır mısın gelsin. Yine de şirin olasınız. Yine de kohumluğunuz daim olsun. Güle güle olsun. Aslan balansın. Büyük boylu gönlüm. Hamza Allah nasip eylesin. Şirin kohumluk, mehriban kohumluk işletmeyi Allah sadına kısmet eylesin. Sizlere kurban olun. Baştan dedim ki aslan için o aslan oğlan değil mi? Yaşadım, kiriyot yaşadım, güzel hediye takdim eləmək. Allah sizlere de kismet eləsin. Özünə də, bəlkə nişanlısına da. O günləri yaşayaq inşallah. Çok güzel, çok güzel, çok güzel, çok güzel, çok güzel. Bəli. Teşekkürler, çok sağ olun.
İstərdik ki, xeyir dualışıb sizləri dəvət etmişdirsə də sizlərdən də bir xeyir duala. Əlim qardaşım, buyurun. Allah, çox sağ ol. Allah sağ olasın. Həqiqətən çox gözəl gündür. Bizim müsəlman aləmində müqəddəs bir qohumluqdur. Qohumluq. Kirvəlik müsəlman aləmimizdə çox müqəddəs qohumluqdur. Mən sizin ay cavanlar, hamınıza, hər birinizin daha doğrusu bu müqəddəs qohumluğu arzu edirəm. Bu qohumluğunuzu, bu kirvəliyinizi döşkəm olasınız. Arzu edirəm eldə obada çox sayılmış, seçilmiş belə bir, deyim sizə tanınmış bir qohum olasınız. Kirvəliş çox müqəddəs qohumluqdur. Hər iki tərəfli acavanlar sizə arzu edirəm bunu. Müqəddəs qohum olasınız. Mənim gözəl balam, Züveyda balam, bu uşağın Əmrah balanda, o bizim təzə yeznəmizdir. Bu uşağın kirvəsidir. Mən də bir baba kimi burada iştirak edirəm. Öfürəm sizi balam. Bu kirvəliyinizi müqəddəs edirəm. Kirvəli çox müqəddəs qohumluqdur. Yaxın olun. Adın kəlmə səndə. Yekə kişi olsunlar, toyunu görək. Mənə bilirəm, hamı qoşulur təbriklərə. İndi qalır gözəl-gözəl rəqslər eləmək, şirin-şirin, mehriban-mehriban mahnılar oxuyar. Siz də hamınız birlikdə rəqsləş. Oh!
Sen bana can dayan, ben sana can dayan.